Onun kimi dərəxtlər, qağlar, hər xil quşlar avazını anlığandan kin. Əgər kəş kirib getsəm bunu məşinə oxşar gəl turalam siz bir gecə. Yalla. Sən asta göz qoy. Bu Qarqabçındakı qədim məhəllə. Hesabda müşədiki məhəllənin adamları həm də burunqi öyünün tüzülüşü mana məşinə oxşar görüb atqan oxşar. Taşlarda, məş kesəklərdə qoyulğan öylə, qədim öylə. Hazır heç kim turmaydı əlbəttə. Köçüb getdi. Am qarsaq mana məşinə oxşar özümüzninki ba jaylarımızı qoğdaş hər birimizninki məcburiyyəti. Əgər siz bolsanız turamsız mındaq yerdə. Bir kişi tur. Sən 10 tuman pul urman desə tura alamsızlar. Mən onun üçün mən tura almaslığım mümkün, ə? Ma dərəx yaman çıraylıq kəman tatdıq ha. Bu yerdə cücəm dərəx yamancıq ki. Amma şu kəyinlərimizdə, ma aldırımızda hamısı cücəm, örük, qıyğaç degəndək. Cücəmnin cıqıraq ki. Mən sizə bir yerni kösüb qoyay ha. Manga hamidən yaqıdığan yer mush yerni mush məhəllininki. Ma nima oyla. Nimdə desənlər boyaqda alqı. Ma görüb atdımız qo, ma o dərəx ba. Andiki hoyla aramlıq. Bizdə mən kiçik çığımda özümü bildiğan çağlarımda bunu müşünün oxşayış jaydı mən turpaqqan. Şunun qı bir xil bək yaqıdı o müşə. Mən bu Qarqabçın məhəlləsi. Köpçülük rəhmət. Xeyr xoş. Öyle.